Ana ən müqəddəs varlıq sayılır canlıların içində, yeryüzündə olanların içində. Niyə görə? Çünki məhəbbət. Ana, anava bu qədər, nə daha ana? Ana məhəbbət ağuşudur, məhəbbət qucağıdır. Amma Allah deyibirsiniz nədir? Deyib, bütün analar var yeryüzündə. Və bütün insanların anaları, heyvanların anaları, nə qədər məhəbbətlər var yığın bir yerə, bir yığın. Mənim 100 məhəbbətim varsa, birini dünyaya vermişəm, bütün hamısının məhəbbəti bu bir dənənin içindədir. Görün, nə qədər şiddətlidir bu. İnanmışsınız bu məhəbbətə. 99-u məndə, birini də məndə olanı vermişəm, bütün dünya əhlinin arasında bölüşdürüblər. Bütün anaların, balalarına məhəbbəti, nə qədər məhəbbət adına nəsə varsa o 1%-in içindədir. Bunu başa düşəndən sonra qalxırsan, səhər tezdən oturursan, dua edirsən, oturursan, heç deyirsən, Allah soruşsan, niyə gəlmişsən, heç deyirsən, gəlmişəm mehribanlığından ləzzət almağa. Deyir, səcdə eləyən bilsə ki, rəhmətim onu nə qədər bürüyəcək, səcdədən baş qaldırmaz. Heç nəcə, elə gedirsən səcdəyə. Çox möhtacıq biz. Mənəviyyat budur, yoxsa quru-quru Allaha yaxınlaşmaq üçün yaram. Nədir bu yaxınlaşmaq? Bəsdir bu quru-quru sözlərdən istifadə elədik. İman hərarətdir. Hiss eləyək bütün vücudumuzla. Hiss eləsək nə qədər mehribandır, Allah bir dənə Quranda bir kəlmə bizlə danışanda bütün vücudumuz həyəcandan titriyir. Deyirsən, sən əzəmətli Allah mənə adam yerinə qoyub, mənlə danışırsan, 114 surə mənə şəxsən nazirləmsən. Niyə deyirsiniz bizə? Burada oturan hər biri desin ki, Allah mənə Quran göndərmişsən, mənə, bax tək sənə, sən filan kəs adın nədir, səni nəzərdə tutub Quranı sənə göndərib. Onda adamın rəyi partlayır. Bir nəfər alimdən eşitmişəm, deyir, ataları can verirdi, bir ay, iki ay, üçü komadadır. Üç aydır komadadır, nə ölür, nə qalır. Həkimlər deyir, üçün də qalıb Allaha. Deyir, bir ariflə məsləhətləşdi, dedilər ki, belə şeylər olur. Dedilər ki, balalarına görə ölə bilmir. Balalarının məhəbbəti, bıraxmırlar da onu. Mən bir arifin həyatında oxumuşam, deyir ki, xəstəxanadaydı, biraz halı yaxşılaşdı, pis idi vəziyyəti, can verirdi, halı yaxşılaşdı, dedi ki, məni bir günlük bıraxın evə, halım yaxşı, dedilər, elə maşallah yaxşısan, gedə bilərsən, dedi, o yaxşı söhbəti deyil, məni bıraxın gedim, getdi deyir, həyat yoldaşı ilə oturdular, Arifin adı yadımdan çıxıb, məşhur hadisədir, oturdular, söhbət elədilər, danışdılar filan, ondan sonra deyir, soruşdular, axı sən niyə çıxdın? Niyə çıxdın xəstəxanadan, niyə evə gəldin, niyə yaxşılaşdın birdən? Ax sən, deyim, mənim yoldaşım ölməyimə razı deyildi, ürəyini qıra bilmirdi məndən. Gəldim, başa saldım, izah elədim, indi razılaşdı gedirəm. Belə şeylər olur. Deyir, 2-3 ay, 4 ay ölmür, rəhmətə gedə bilmir, can verə bilmir bu adam. Arif dedi ki, balaları buraxmır, sevgidəndir. Bir ayda ta özlərini hazırladılar ki, axır kişi dünyasını dəyişdi. Nə üçün bunu deyirəm? Heç nə yoxdur, heç reaksiyası da yoxdur. Ata ki, var orada, atadır, qo qalsın. Belə də, niyə görə? Məhəbbət görüb ondan. Birindən məhəbbət görünün əl çəkmirsən, bunu çatdırmaq istəyirəm. Qo qalsın, orada tərpənsin, nəfəs alsın, heç mənə baxa bilməsin. Amma məhəbbət var axı onun vücudunda mənə qarşı. O məhəbbətdir ki, mən ona bağlayır. Ölməyinə imkan vermir. Mənəviyyat nədir? Yəni, içində o ehtiyacı tapasan, məhəbbət ehtiyacını və o ehtiyacı qarşılayan Allahı görəsən, ondan sonra yaşayasan özün üçün, məhəbbətin istisində, işığında, keyflə yaşayasan, yiyəsən, bismillahirrahmanirrahim, ağzında da gəlsin, nuşucan ye, yaxşı qəşən ye, Ətdən ye, həmən göyərtidən ye, nə istəsən ye də, ye halaldır. Amma bismillah de, keyf elə, yemək də bir keyfə çevrilir, deyirsən ki, mənim üçün yaratmısam bunu. Geyin, gəz, dolan, keyf elə də keyf elə, mehriban adı ilə keyf elə, mehribansılığı ilə keyf elə. Və həmşə də, deyirən ki, bununla da bitmir, qabaqda əbədiyyət var. Qabaqda əbədiyyət var, həmişə məni nəvaziş eləyəcək, məst yaşayacam mən. O məhəbbətin istisində məst yaşayacam.
Bunu bizə təlqin eləmək istəyirdin. Allaha hörmətsizliydi. Mən bəzi şeylərin üstündən keçəcəm ki, 10 dəqiqə sözümü bitirirəm icazənizlə olar elə. Ümumiyyətlə, mənə icazə verirsə bu Ramazan ayında biraz çox danışım bu il. İcazə, hamı icazə verir. Kim razıdırsa salavat desin. Bəziləri üzə düşür cəmatınızın üçün salavat deyir, amma inşallah, çünki mən çatdıra bilmirəm. Yəni, kimin indi işi var, yenə deyirəm, söhbətin harasından istəsə durub gedə bilər. Mən də sözümü, yəni bir saatdan keçməyəcək, çox deyəndə ən çoxu bir saatı nəzərdə tuturam. Yəni, ondan ayına inşallah keçməyəcək. Deyir, bir adama desən ki, Allah bunu bağışlamayacaq, Allah qəzəblənir. Nə qədər pis adam olur olsun, hədisdə var. Deyir, desən ki, Allah bunu bağışlamayacaq. Allah bunu bağışlamaz. Allah deyir, onun günahlarını götürər, sənə yazar. Axı o pis adam idi, deyir, sən mənlə nə işin var? O keçmişdə cinayət eləyib ölənlər yox, ha, deyirlər, onlar demirəm. O da cinayət eləyib, ictimai fəsad eləyib, tövbə deyilibsə çıxıb tövbəsini elan eləməlidir. Elə belə gizlində eləməyib ki, amma yox, bugün görsən bir ən pis günahkar adamdır, desən ki, Allah bunu bağışlamaz, Allah qəzəblənir. Acıq gəlir bu yanaşmadan, bu qəzavətdən. Mən bilmirəm bu hədisin sənədin, yəni bu hadisənin sənədin yoxlamamışam, amma bir çox mötəbər adamdan eşitmişəm ki, Yezid gəldi, dedi İmam Səccad əleyhissalama ki, bilmirəm, inkar eləyən də var, təsdiq eləyən də var. Dedi ki, mən tövbə eləmək istəyirəm. İmam Səccad namaz öyrətdi ona. Ətrafdakılar dedi ki, axı buna da, dedi ona qismət olmayacaq, amma mən yolunu bağlamalı deyiləm. Qismət olmayacaq, amma mən yolunu bağlamalı deyiləm. Heç kəsin gərək yolunu bağlamayasan, İmam Hüseyin əleyhissalam Ömər Sədə ürək yandırırdı. Ömər Səd gəldi başını bədəndən ayırmağa, can verən vaxta baxdı, dedi ki, səndən daha pisi yox idi gələ bu işi görə. Bu nə deməkdir? İmam Hüseyinə nə fərqi var başını kim kəsəcək? O həddə kömək eləyə bilirsə, Ömər Sədə də kömək eləyir. O həddə. Heç olmasa, sən bunu eləmə. Bu qədər köməyim dəyə bilir ki, sənə. Deyərsən, sən can verirsən, sənə qurban olun. Sənin başını kimsə kəsəcək. Ömər Sədlən axı münasibət olub cavanlıqda. Xüsusi bir münasibətlər olub. Baxır, deyir, ondan alçaq, səndən alçaq biri yox idi gələb. Deyir, qayıdır, gedir. Hər halda o baş kəsən, bu cinayətləri elədi, o baş kəsən kimi yazılmadı, dadır. Bu qədər kömək eləyə bilir, eləyir. Allahın rəhmətinin təzahürüdür. Qul ya ibadiyəlləzina əsrafu alə ənfusihim, lə təqnətu min rəhmətillah, innəllaha yəğfiru zunubə cəmi'a, innəhu huvəl ğafurur rəhim, həmin ğafurur rəhimdir. Ey özünə zülm eləyən bəndələrim, mənim rəhmətimdən ümitsiz olmayın. Allah bütün günahlarının hamısını bağışlayandır, istisnasız və o bağışlayan və rəhimdir. Günahı bəhanə eləyir, bağışlasın. Amma bağışlamaqdan üstünü budur ki, mən rəhimliyəm. Mən rəhimliyəm. Mən də ərəbcəsini oxumuram, Peyğəmbərinə vəhy eləyir hədisi qudsidə. Deyir ki, günahkarları naumid eləmə. Naumid eləmə. Qoy oxuyum da ərəbcəsini. Və lə yəy əsil muznibun min məğfirəti li zunubihim. Deyir, günahlarına görə mənim rəhmətimdən ümitsiz olmasınlar. Və in kəsurət, lap çox da olsa günahları. Ləkin bir rəhməti فَلْيَس۪يقُ وَلِفَزْلِ فَلْيَرْجُ buyurur ki, əgər günahları çox da olsalar, olsa, arxayın olsunlar, mənim rəhmətimə və mənim fəzlimə ümidvar olsunlar. Əslində günah bəhanədir, gedəsən, bağışlasın, qalasan yanında. Böylər gedib edib bağışla, əstəğfirullah, imamlar niyə deyib bağışla, günah eləyiblər yox. Bilirsiniz nə deyib, bir dənə sizə bir söz deyim,
Bunu yadda saxlayın. Bir adam çox mehriban olanda, adam özünü onun yanında günahkar hiss eləyir. Razısınız bundan? Biri çox böyük adamdır, çox diqqət eləyir sənə həddindən artıq. Deyirsən, axı, mən layiq deyiləm. Yaxşı iş görürsən ona. Bir nəsə xidməti eləməzsən, yenə də o qədər mehribandır ki, yaxşı iş və görə də xəcalət çəkirsən. Yaxşı iş və görə də üzr istəyirsən. Deyir, axı, sən bir günah eləməmsən. Deyirsən, heç sinə, yanından geçsin, deyirsən, bağışda üzr istəyirəm. Böylərin o qədər rəhməti ki görürsən, nə qədər rəhmət yağır, onda xeyir iş və görə üzr istəməyə başlayırsan ki, mən heç eləmədim, naqisdir mənim yaxşılıqlarım. Bir böyük çox enəndə aşağı mehribanlıq eləyəndə, İstər istəməz hamı özünü günahkar bilməyə başlayır. Bu böyüklərin, övliyaların istiğfarı buydu. Övliyaların istiğfarı buydu. Hədisdə var deyir, günahkarlar bilsə ki, onların tövbəsini nə qədər sevirəm, ləmatu şəvqəm, şövqdən ölərdilər. Axırıncı hədisi deyim, bunu keçmişdə sizə demişəm. Sonra sözümü tamamlayayım. Həsən Bəsri Arif kimi tanınıb? Arif kimi tanınıb, övliya kimi tanınıb. Oturdu bir söz dedi ətrafdakılarına. Dedi ki, Leysəl əcəbu mimmən hələk, keyfə hələk. Və innəməl əcəbu mimmən nəcə, keyfə nəcə. Deyir, təəccüblü deyil bir adam həlak oldusa, deyəsən ki, nə əcəb həlak oldu. Nicat tapdısa gərək təəccüblənəsən, necə nicat tapdı. Gəlib bu sözü İmam Səccada dedilər, İmam Səccad dedi, xoşuma gəlmir bu söz, bu düz söz deyil. Və ənə əqul, görün mən nə deyirəm, mən İmam Səccad. Və ənə əqul, leysəl əcəbu mimmən nəcə, keyfə nəcə. Və innəməl əcəbu mimmən hələkə, keyfə hələk. Deyir, təəccüblü deyil nicat tapdı biri. Təəccüblü budur, necə həlak oldu. Dalıca buyurur ki, məqəssəati rəhmətillah ta'ala. Bu boyda geniş rəhmətin müqabilində biri həlak olanda təəccüblüdür. Nicat tapmaq təbiidir.